Azərbaycan telekanalları az qalırlar ki, İlham Əliyevi Türk dünyasının lideri təyin edəsinlər. Deməli, nə baş verir? İlham Əliyev Pakistana gedib və Pakistanın baş naziri, prezidenti İlham Əliyevi 4 dənə qırıcı ilə göydə qarşılayırlar. Mətbuat bunu necə qələmə verir? İlham Əliyevi görün necə sevirlər? İlham Əliyevi qırıcılar qarşıladı. İlham Əliyev də pəncərədən belə baxır. Alışın belə eləyir, qırıcılara salam verir. Amma əsas məsələni gizlədirlər. Deməli, İlham Əliyevi göydə kim tutubdu? Pakistanın baş naziri, prezidenti. Loq prezidenti göydə tutublar. 4 dənə qırıcı qaldırıblar. İlham Əliyev sən demə ora gelib yatırım eləməyə. Nə az, nə çox 2 milyard dollar pul ayırıbdır Pakistana. Belə loq prezidenti göydə niyə tutmasınlar ki? Deməli, Azərbaycandan, Azərbaycanın sərvətini, Azərbaycan vətəndaşlarından, məndən, sizdən oğurluyur İlham Əliyev, hamam suyundan özünə dost tutur və gedir Pakistana 2 milyard dollar pul yatırır. Deməli, İlham Əliyevlə Mehriban Əliyeva kimlərə verir? Erdoğana verirlər, Lukaşenkiya verirlər, Maduro'ya verirlər, Pakistanın baş nazirinə, prezidentinə verirlər. Verə-verə gedirlər, bir dənə mənə, bir də Azərbaycan xalqına vermirlər. Amma biz elə eləməliyik ki, bizə də versin. Bunu məcbur eləməliyik. Versin, hər mənada verməlidir. İlham da, Mehriban da. Bax, bunu Azərbaycan xalqından gizlədirlər. İstər AzTV-lər, istər Xəzər TV-lər, istər onların Mirşahinləri, Rauf Arifoğulları əsas məsələni demirlər. İşgüzar səfərdə idi, prezidenti belə qarşıladılar. Amma 2 milyard məsələsini gizlədirlər.